Bismillahirrahmanirrahim. Assalamu alaykum, hörmətli görmələr. İstiqlal gündəlik xəbərlərimizi görüşünlərini qarşılamız. Mən Abdullah Yalğun. Proqramımızda vətənimiz Şərq Türkistan və dünya gün tərtibindəki ən mühim xəbərlərini huzurunuza sunumuz. Qınamızda qıtınlar ekranımızda olsun. Gollandiya Amerikanın Xitay siyasətini qollaydığanlığını bildirdi. Gollandiya hükümeti 8 mart Amerikanın Xitayğa qaratqan özək eksportunu çəkləş hərəkətiga qatnaşdığanlığını Devlet bir xatirlikini qoğdaş üçün yerim ötküzgüç texnikisini eksport qilishqa yeni çəkilimlərini qoyuşunu planlığanlıqını elan qildi. Bildirilishçe, Amerika ötken yili öktəbirde Amerikanın özek yasaş organlarına qarata kan kölemde eksport çəkilimisi qoyğan bolup, mezkur çəkilimlərinin ünümlük buluşu üçün Amerikanın Gollandiya və Yaponiyadaki başqa asaslıq təmillik üçlərinin qollaşığı muhtaç ikənliki, mezkur təmillik üçlər yana özek yasaş texnikilerini nazarat qıladığanlıqını Amerikanın bu haqda ittifaqdaşları bilen bir neçə ay söhbətləşkənlikini elan qılgan. Gollandiya Saudi Ministeri Leske Schreinmacher parlamentqi yazgan xətidə bu çəkilimlərinin yaz pəsligəçi otturgu qoyulduğanlıqını etqan. Onun xətidə Gollandiyanın asaslıq Saudi həmrahi yaki Avropadaki ən çox texnik şirkəti və yerim ötküzgüç işləb çıxarğıçılarının asaslıq təminləgücüsü ASML qoruhi tilgə elinmiğan. Amma məzgür qarar Gollandiyanın bir qanç şirkətigi təsir qılıdikən. Schreinmacher xətidə Gollandiya bu texnikini tizdin nazarat astığı elişini zürür dəb qarğallıqdın, içki kabin tizlikti kontrol tizimlikini otturgu qoyudu digən. Xitay Taşqı İşlar Ministerliği Peyşembe günü Gollandiyanın planını qat'i qarıştırdığanlıqını və özünün Gollandiya tərəfindən bu haqda söhbət ötküzüdığanlıqını bildirgen. Amerika Avam Palatası hükümetini Xitay-Rusiya münasibetini buzuşqa çağırdı. Amerika Avam Palatası Xitay və Rusiyanın yadro təhdidiga qarşı hükümetini Xitay-Rusiya münasibetini buzuş strategiyasını yolu qoyuşqa çağırdı. Amerika Avazı'nın haberde bildirilmişçe, Amerika Avam Palatası'nın Armiya İşleri Komiteti 8 Mart 2024 Maliye Yili Stratejilik Güçler Hakkı'da ispat anlaş yığını ötküzgen. Bu yığının maksidi yadro kuralları, devlet bir xatirlik sahası, başkurulduğun bombadın müdafiyeleniş ve adetteki tiz zərb biriş iktidari qatarlıqlarını öz içi alğan Devlet Müdafiye Ministerliğinin stratejilik güçlerine münasibetlik siyaset ve planlarını eniqlaş ve nazarat kılış iken. İspat anlaş yığınının içiliş marasımıda söz kılgan Cumhuriyetçiler Partiyası'nın Avam Palata əzası Növetteki Hərbi İşler Komiteti Strategilik Küçler Grupisinin reisi Doug Lamborn, Rusya, Xitay ve Şimali Koreya'nın yadro təhdidini tilğa alğan. Lamborn'ın eytişçe Rusya Prezidenti Vladimir Putin'nin yadro qurallarını kontrol qılış şartnamesini vaxtınca toxtudğanlıqını elan qılğanlıqını Putin'nin Amerika'nın şartnamiga iğir derecede xilaflık kılgallıqını, dava kılgallıqını, Amerika Birleşme Strategilik Komandanlık Organı'nın yardımı da Xitay bilen Rusya'nın tehdidigi ciddi taqabil duruş planını tizildişi kereklikini bildirgen. Lamborn söz diyene Xitay'nın uylumağan yerden yadro koral ambirini tiz süratli kurup, barlıq alaqadar sahalardaki hareketini küçeytkerlikini Rusya Atom Energiya Şirketi Xitay'nın strategilik yadro texnikisi büsüş hasılı kılışıgı yeterlik materyal bilen yardım kılgallıqını, özlerinin hükümetinin Rusya bilen Xitay'nın bu xil münasibetini buzuş haqqıda en yakşı strategiya planını körüşüne ümit kılgallıqını bildirgen. Lamborn'ın karışça növette Xitay'nın balistik başkurulduğun bomba koyup biriş üskünelerinin sani Amerika'dan eşip ketken bolup, bu sebeplik strategilik komandallıq tihimi eniq nişanğa muhtaç iken. Xitay Jexe Ministerliği bölgünçilikke karşı tedbirlerini devamlıq çıngıtıdığanlıqını jar saldı. Xitay Jexe Ministerliği 8 Mart'taki akbarat elan kılış yığınıda terrorluqa bölgünçilikke karıştırış tedbirlerini devamlıq çıngıtıp, zoravallıq terrorluq dilo vaqaları yüz bermeslikedeki tövençekni qat'i saqlayımız dep jar saldı. Xitay Xalq Torunun xəbərində bildirilishçe, Xitay Jexe Ministerliği elan qılğan bayanatıda siyasi bexatarlıqni qat'i qoğdaş hər dərəcəlik Jexe orqanlarının asaslıq rəhbərləri aldınqı səpdə komandanlıq qılıb mühim vəzifələrini özü orunlaşdırıb, mühim halqalarını özü təşkilləb əməliyyələşdiriş əhvalını özü nazarat qılışı kerəklikini atalmış terrorluqqa bölgünçülükke qarışdırış tədbirlərini davamlıq çıngıtıb, zoravallıq terrorluq dilo vəqələri yüz bərməslikidəki tövənçəkni qat'i saqlışı kerəklikini Torbi xatarlıki derecesini qoğdaş ve halkılık uçuru ulu əslahalarının bi xatarlıkini qoğdaş tüzümünü qatlıq əməliyleştirip, küçülük tedbir kullanıp, devletinin siyasi cahetteki mutlaq bi xatarlıkini qat'i qoğdaydıqanlıqını jar salgan.
Bayanatı yana Xitay yakından beri Şarkı Türkistan halkını bastırış ve kırgın kılıçtı bahanı süptüde yolu koygan atılmış bulut şemşeri, menbədin tazalaş, Koillon, tülkü ovlaş qatarlıq məxsus zərb biriş hərəkətinin yuqarı besim halətini saqlaydıqanlıqını, axbarat komandallıq hərəkətini bir gəvdələşdiriş, lahiyə və dəsləbki lahiyəni inçkiləşdirib, atılmış baldur signal biriş, baldur yetəkləş, baldur tizgilləş, baldur bir tərəf qılışını həqiqi işqa aşırış kərəklikini, qoral yaraq, oqdora, xətərlik, asan partlaydıqan buyum, tizgillindiğin tığlık əsvab qatarlıq noxtılıq buyumlarını başqoruş tizgilləş tədbirlərini qat əməliləşdirdiğallıqını təkidləgən. Küzət küçülər Xitayının Şərq Türkistan xalqını atalmış bölgünçülükkə və terrorlıqı zərb biriş namıda səbəbsiz tutqun qılıp, bastırıp, qırğın qılıp kelivatqallıqını yıllardın buyan Şərq Türkistan xalqının etiz eyriqlarda işildidiğin kətmən gürcəkçə, öy və dükallardaki piçakçı lazır nur bilən kimlik bekitkənlikini, piçaklarga zanjir salganlıqını, bunudumu xatirjem bolalmagan işgaliyetçi Xitay rejiminin ilgirkigi oxşaşla hər xil namlar bilən tutqun qılış hərəkəti başlaganlıqını, Xitay Jehay ministerliqinin bu qetim alahide zərb berişini təkidləşi, Şərqi Türkistandakı irqi qırğınçılıq cinayetinin bu yılmı davam qıladığanlıqının ifadəsi ikənlikini bildirişməkdə. Xi Jinping 3-cü qetim Xitay rejiminin rəisi boldi. Beijing'de devamlaşıp atkan 14-cü növetlik Xitay Xalq Qurultayı 1-ci yığınıda birdən-bir namzat bolğan Xi Jinping 3-cü qetim Xitay rejiminin rəisi bolup saylandı. Xitay Xalq Qurultayda Xanjing muavin rəis Cao Liqi Qurultay rəisi bolup saylandı. Xi Jinping Cao Liqi və Xanjing saylanğandan kən qasam berib vəzifə ötəşki başladı. İlgiri 2013-cü və 2018-ci illəri uda 2 qetim rəis bolğan 10 yıldan buyan vəzifə ötəb kilib atkan Xi Jinping yeni 5 yıllık hukuk ilgiledi. Şunun bilen o Xitay rejimi tarihideki 3-cü qetim devlet reisi bolgan tuncu şahs bolup kaldı. Xi Jinping yana Merkezi Harbi Komitetinin yeni bir qetim reisi bolup, armiyanın başkomandallık ornını saklap kaldı. Lager şahitleri Amerika Parlament azalarını ziyaret kıldı. Uyghur Amerika Birleşmesi'nin uğurlaştırışı bilen Xalqara Ayallar Günü ve Ayallar Tarihi Eyi Münasibeti bilen Lager Şahitlerden Zümrət Davud, Tursunay Ziyavudun ve Mikirgül Tursun Şundaklı Birleşmenin reisi Elfidar İltebir Hanım'dan teşkillengen heyet 6. Mart'tan 9. Mart'a Amerika Parlamentedeki Ayal Parlament azalarını ziyaret kıldı. Lager Şahiti Zümrət Davud Hanım'dan Facebook'taki uçurlarda məlum buluşça, ular 3 günlük mezkur ziyareti jarayanında Amerika Avam Palatası ve Kengash Palatası'daki 20 netçi palata azası bilen körüşüp, vatanda beşidin ötküzgen ikinişlik keçürmüşlerini sözləb guvalıq bergenden sırt, Şarkı Türkistan'da muşu ay muşu küllerdimi irqi qırğınçılıqının mecburi emgekinin devamlı şivatqallıqını, içki organları setilivatqan, begunah öldürülüvatqan Şarkı Türkistan xalqının ahu zarını sözləb, ulardan her vaqt Xitayğa qarşı Uyğurlar tərəfdə turuşni, Xitayğa qarşı çıxırılğan qanunlarını tizraq əməlge aşırışını tələb qılğan. Zümrət xanım yana lager şahitlerinin bir gündə 8 işxanığa kirib, öz keçürmüşlerini köz yaşları bilen sözləş cəriyanıda palata əzalarını yığlatqanlıqını qatlıq təsirləndirgəlikini bildirib, biz bütün Uyğur ayallarının avazını tartıvatqan dertlerini anlatalıdıq. Bütün Uyğur ayalları zulümdün qutulğan günü bizgi bayram dedok, dəb uçur həm bəhərligən. Muhammed Qarluq 20 günlük vicdan səpirini ahırlaşdırdı. Germaniyada siyasi panahlıq bilen turuvatkan Uyğur yaş Muhammed Qarluq 20 fevral velisipit bilen başlayan vicdan səpirini, yani 950 kilometrlik mesafeni 20 gündü tamamlap, Germaniyanın Münhen şehirde ahırlaştırdı. 2019 yılı 5. ayda Germaniyaya gelip siyasi panahlıq talep kılgan Muhammed Qarluq 20 fevral, Xitayning Şarkı Türkistan'daki irqi qırğınçılığa Germaniya ve dünyanın diqqətin tartış üçün velisipit bilen vicdan səpirini başlayan idi. Ve yol boyu şehir mu şehir yezi mi yeza Xitayning Şarkı Türkistan'daki irqi qırğınçılığa münasibetlik teşviqat varakçılarını tarqıtıp mangan idi. Muhammed Qarluq seferden burun karvan maşinlarına taklit qilib velisipitqa ulaş üçün bir kozup yasap çıkan bolup, kozupning her tarafını kişilerinin diqqətini qozğaydığan irqi qırğınçılığa münasibetlik resimler ve şuarlar bilen bezigen bolup, qışının en soğuk küllerde seferini başlayan ve keçileri aşı kozupnun içinde uxulğan. Germaniyanın Hemir şehirden 20 fevral yolu çıkan Muhammed Qarluq 9 günde 550 km yol yürüp 1 Mart Karlıs Ruhi şehirge yetip gelgen ve o yerden ötüp 9 Mart ahırkı nişanı bolgan Germaniyanın Münhen şehirge yetip gelgen.
Мюнхендеги Дүния Уйгур Курултыйның мәркәзе ишханасындагы Дулкын Айса башчылыгындагы хадимнар уны ишхана алдыда yolга чыгып күтүп алган булып, көрүштен кийин сапар жарыянында баштан кечүргәнләре хакында сөхбәтте булган. Мухаммед Карлык Шарқ Түркстанның Корлы шәһәреннән булып, ватандан айырылганыга 6 ел булган. У юрттан айырылганда кызы Мухлиса 2 яшта булып, хәзергече кызының сүртүне мо көрүп бакмаган. Daesh zərbə biriş nişanını Xitayğa qaratdı. Daesh-nin Xurasandakı tarmaqı ən qatlıq zərbə biriş nişanının biri Xitay ikənligini bildirdi. Amerika avazının bugünkü xəbərində bildirilishçə Daesh-nin Afğanistanın Xurasan ölkəsindəki tarmaqı elan qılğan 48 minutluq bir sində Şərq Türkistandakı Uyğurlarni Xitayın qırğın qılış qılmışından azad qılışının özlərinin ən ali nişanlarının biri ikənligini ötürğü qoyğan. Ular bu sin e'lon qilinishdan bir kun ilgari 117 betlik Xitoyga zarb berish qo'llanmasi tarqatgan bo'lib, qo'llanmada Xitoyga zarb berishdagi asoslik maqsadning Talibanlar bilan Xitoy munosabati va Xitoyning Uyg'ur musulmonlarga qaratgan kishilik huquq tafsandichilik qilmishiga qarshi ekanligi bildirilgan. Amerika ovozining xabar qilishicha Xitoyga zarb berish haqida qo'llanma tarqatgan mazkur guruhpa Daishning Xurasan tarmoqi deb ataladi ekan. Bu gruppa 2015 yili qurilgan bo'lib, asoslik maqsadi Afg'oniston, Pokiston va O'rta Osiyoning bir qism rayonlarida birlikka kelgan xalifalik davlati qurish ekan. Xabarda qayd qilinishicha, mazkur gruppa tarqatgan silliq ko'rinishda gruppaning ikki a'zosining 2022 yili 12 dekabr Afg'onistonning poytaxti Kabulga joylashgan Xitoy egiligidagi Guyuan mehmonxonasiga qilingan hujumiga tayyorlik qilayotganligi ko'rsatilgan. Sinda Daesh'nin Xurasan tarmaqı yana Ali Gayimizden biri ornimizden dest turup, Xitay kapırlarını öltürüplü kalmay, Şarkı Türkistan'daki barlıq Müslümanlarını Xitay'nın koludun azat kılıp bəxtke eriştiriş degen. Ötken ili 13. dekabr Kabul'da çetellik sayahatkilerini kütüvalıdığan Xitay mihmanxanısı namalum korallıq kişilerinin hücumuğu uçurgan. Vəqədi 21 adam hücumuğu uçurab 18'i yarlanğan 3'i doktorhanıgı yötkeş devamıda ölgen idi. Fransiya Xalqara Radiosunun xəbər qilishçe 13. dekabr Daesh'nin Xurasan tarmaqı Kabul'daki mihman sarayğı qılınğan hücumuğu məsul buluduğallıqını ilan qılgan idi. Şunaqlı Xitay'nın Afganistan'da turuşluq əlçixanısı Xitay puralırgı yol yoruq berib, Onlarının Afganistan'dan baldırraq ayrılışı gerekliğini ilan kılgan idi. Hürmetli görmelerimiz, şuna kılı bugünkü haberlerimiz müşerde ahırlaştı. Ayetki programımızı görüşürüz. Aman boğayızlar. Assalamu alaikum ve rahmetullah.